yolla, sersek bizi yolla, gözlek kalbimizde şirin arzular. Bizi yolla, sersek bizi yolla, gözlek otlar kızı yolları gelir. Nermelerim her yanı gezer, nermelerim dünyanı bezer. Nermeler günlere benzer, ellere günlere verir, güzel zarif nermeleri. Şirin arzu olarım, eli sözü olarım, uzak uzak yollar boyunca. Şirin arzu olarım, eli sözü olarım, koy dinlensin eller doyunca. Nermelerim her yanı gezer, nermelerim dünyanı bezer. Nermeler günlere benzer, ellere güllere lerik, güzel zarif nermeleri. Bizi yollar, gözleyir kalbimizden şirin arzular. Bizi yollar, sesleyir bizi yollar, gözleyir onlar kızı konağın gelir. Nermelerim her yanı gezer, nermelerim dünyanı bezer. Nermeler gün benzer, ellere güller ererek, güzel zarif nermeleri. Vaxtınız xeyir olsun, gününüz aydın olsun, hörmətli tamaşaçılar. Bizi birləşdirən Mədəniyyət kanalında xoş gördük hər birinizi. Gözəl bir ifa ilə başladıq. Azərbaycan televiziyasının solisti, gözəl səsə malik olan və milli ruhda olan mahnılarımızı ustalıqla ifa edən Necat Cəfərzadə bugün çok bizim qonağımızdır. Evimizdə xoş gördük sizi, xoş gəlmişsiniz. Buyurun, çok əyləşin. Bugün Azərbaycanda 85 yaşı olan dublyaj sənətindən danışacaq. Bu sənətin bütün o xırdalıqlarını, bütün sirlərini studiyamıza dəvət etdiyimiz qonaqlarımızla bərabər onlardan öyrənməyə çalışacaq. O ki, qaldı qonaqlarımıza, artıq xeyli zamandır ki, bu sahədə çalışan peşəkarlar bugün bizim qonağımızdır. Dublyaj aktrisası, eyni zamanda yenidən teatra dönən çox sevimli Ofeliya xanım, Novruz qızı bizim qonağımızdır. Bu barədə də danışacağıq. Təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Çox minnətdarıq. Eyni zamanda siması və səsi də sizə tanış olan çox yaxşı tanıdığınız Mədəniyyət kanalının aparıcısı, eyni zamanda dublyaj aktörü Emin Nəsirli bizim qonağımızdır. Xoş gəlmişsiniz dostlar. Evimizdə xoş gördük sizi. Əhvalınız necədir? 2022-ci ilin 2-ci ayındayıq və yavaş-yavaş böyle fevralda yola salacaq, nəzərə alsaq ki, ilin ən qısa
aylarından biridir. Ümid edirəm ki, elə 2022-ci ildə də bağlı planlarınız var və onların reallaşması üçün səylə, var gücünüzlə çalışırsınız. Bu öz yerinə o ki, qaldı bugün müzakirə edəcəyimiz mövzuya ən maraqlı, eyni zamanda önəmli mövzulardan biridir ki, bugün Azərbaycanda dublyaj sənətindən danışırıq, onun inkişaf yoluna nəzər salacağıq. Və bugün Azərbaycanda, yəni tam səmimi olaraq suallarıma cavab istəyirəm, dublyaj sənəti və onun töhfələri nələrdən ibarətdir və ümumiyyətlə, bugünkü vəziyyət sizi qane edirmi? Bir dublyaj aktrisası olaraq, Ofeliya xanım, sizinlə başlayaq. Əvvəla çox təşəkkür edirəm. Eviniz o qədər rəngarəngdir ki, bu otaqda istiliyi hiss elədim. Çox sağ olun, çox təşəkkür edirəm. Dostlarımı da salamlayıram, Emini də, Nicatı da. Azərbaycanda dublyaj sənəti son illərdə müqayisədə keçmiş illərə nisbətən daha güclü olub, daha irəliləyiş var. Bizdə cavan uşaqlar cəlb olunur, onların bu sahədə məşğul olması üçün şərait yaradılır. Yeni gənclər, yeni səslər biz axtarışında olduq. Düşünürəm ki, Azərbaycanda dublyaj sənəti yüksək səviyyədədir. Yəni, qabaqlar səmimi deyək, açıq deyəcəm. Əgər tamaşaçı deyirdisə, mən baxa bilmirəm dublyaja, Azərbaycan dilində dublyaja, artıq bütün tamaşaçıları biz ekran qarşısına yığıb bizim filmləri izləməyə Yəni, bizim gücümüz çatıb. Yəni, bunu eləmişik, bu şəraiti yaratmışıq. Əslində, haqlasınız. Yəni, zamanla diqqət etsək, tamaşaçılar tərcümədən şikayət edirlər. Bəzən aktorların özlərindən etikləri replikalar olsun, onlara etirazlarını bildirirlər və belə bir fikir formalaşmışdı ki, Azərbaycanda dublyaj olunmuş filmlərə baxan yoxdur. Amma mən sizin sayənizdə bu fikri darmadağın etdik, atdıq bir kənara. Və bugünkü siz də nəzərə alsaq ki, 16 ildən çoxdur ki, dublyaj aktoru kimi də fəaliyyət göstərirsiniz. Eyni zamanda Mədəniyyət kanalında aparıcı kimi. Bu, başqa bir mövzu, o barədə danışacaq. Amma bugünkü dublyaj sənətində, yəni sizin gözünüzlə baxsaq, siz necə görürsünüz? Zatən məramımız, məqsədimiz də o idi ki, Azərbaycan dublyajını keyfiyyətli şəkildə təqdim edək. Təbii ki, peşəkarlar yığışmalı idi. Öncə burada sevgi lazım idi ki, bu dublyajda çətin bir sənətin öhdəsindən gəlmək üçün ondan sonra potensial olmalı idi. Yəni ki, bu potensial da səsdən ibarətdir, ondan sonra hissdən ibarətdir, eyni zamanda ağıl texnikadan ibarətdir. Biz də bu illər ərzində o potensialı az da olsa özümüzdə gördük və sözün açığı deyim ki, hər zaman bu əcnəbi dildə əsasən də rus dilində dublyaja baxanda hər zaman məşq eləyirdim və düşünürdüm ki, niyə bizim öz dilimiz ikinci və üçüncü dərəcəli olmalıdır? Bu məsələ mənə həmişə narahat eləmişdi. O filmlərə baxanda səsləndirəndi və məndə maraq oyandı ki, yox, mən bu işi keyfiyyətli şəkildə, yəni 3-4, yəni 5 aktor varsa, o səsləndirən aktorlar, onların içində necəsə seçiləcəm bu keyfiyyətlə, səsin gözəlliyi ilə, hisslərlə və Azərbaycan tamaşaçısına öz ana dilini, xarici filmlərdə öz ana dilində baxmağa sövq edə biləcəm. Çox gözəl məqama toxundunuz orada. Yəni, aktor ansambl da çox önəmlidir. Təbii ki. Aktorlardan biri nəyisə düzgün etməsə və yaxud ki, səsləndirmədə o ansambldən kənara çıxsa, o yenə artıq digər aktorların işini də məncə körlamış olur. Dublyaj filmlərini səsləndirəndə rejissor özü də o filmə baxaraq gördüyü aktorları, məsələn, düzgün seçirsə, aktor ansamblını seçirsə, təbii ki, film uğurlu alınır. Bir anlıq insan gözün yumub sizi dinləmək istəyir. Söz çox tanışdı, bu gülüş də çox tanışdı. Çox sağ olun, çox təşəkkür edirəm. Naşı bir səs olarsa, yeni bir səs olanda, təbii ki, biz belə deyək də, mən artıq bu vaxta qədər demirdim, amma demək istəyirəm. Biz peşəkarıq, biz profesional insanlarıq və biz dublyaj sənətini
öyrənmişik ustadlardan. Məsələn, mən demək istəyirəm, adlarını çəkmək istəyirəm ki, Nəcbə xanım Hüseynovadan, Ədalət müəllim Məmmədovdan, Eldəniz müəllim Rəsulovdan. Yəni, onlar mənim məktəbim olublar. Mən burada başlamışam. Bəli, Azərbaycan Dövlət Televiziyasında başlamışam. Bəli. Yəni, onlardan dərs keçə-keçə artıq puxtələşmişəm. Bu günləri mən özümə, Eminə peşəkar deyə bilərəm. Kimsə, xeyli bir zamandır bu işin içindəsiniz. Biz de, bizimle de təzə əgər gələn uşaq olursa, aktor olursa, biz çalışıq ona yönəldək, biz çalışıq ona səmt göstərək. Təbii ki, seçiləcək hansısa filmdə, naşı olduğu seçiləcək. Amma profesional, peşəkar gərək özündən sonra gələnlərə də kömək eləməlidir ki, bu sənət ölməsin, yaşasın. Gəlin bir balaca mətbəxi açaq. Bax, necə baş verir hər şey? Sizə təklif gəlir, səsləndirəcəyiniz obrazla tanış olursunuz. O prosesi bizə danışın. Bir filmin ərsəyə gəlməsi, o filmdə yəni sizin səsləndirəcəyiniz obrazın ərsəyə gəlməsinə nə qədər vaxt lazım olur? Nəzərə alsaq ki, bugün artıq sinxron dublaja önəm verilir. Bu da ondan irəli gəlir ki, tamaşaçı yəni ki, sevə-sevə baxsın. O xarici filmdə hansı informasiya ötürülürsə, biz də öz ana dilimizdə onu olduğu kimi, təbii ki, hərfi yox, mənaca, bəli, çatdırmağa çalışırıq keyfiyyət şəkildə. Bugün aktyorlarla yanaşı eyni zamanda tərcüməçilər formalaşıb, redaktorlar formalaşıb, onlar da peşəkardırlar. Çünki onlarla bərabər bu kollektiv işdir, onlarla bərabər görürük bu işi. Biz belə deyək, biraz təvazökarlıqdan kənarda olsa, peşəkar olduğumuza görə artıq buna günlərlə, saatlarla biz vaxt ayırmırıq ki, o obrazın tutaq ki, indi Tom Cruise'u səsləndirib gəlmişəm. Onun daxili aləminə varam. Mən, hələ də o hisslərin içindəsiniz. O obrazın içindəsiniz. Yəni, başqa cür mümkün də deyil. Mən başqa cür bacarmıram da. Belə danışanda da deyirlər ki, Emin, yəni ki, çıx kinoda deyilsən. Amma yəni, görünür, belə olmaq lazımdır da dublajda çalışmaq üçün. Çünki biz başqa cür bayağı şəkildə danışmaq, hər zaman öz dilimizi kübar şəkildə danışmağa çalışmışam. Çünki dilimiz zəngindir, dilimiz gözəl dildir. Nəzərə alsaq ki, müəyyən o problemlər olub keçmişdə, hansısa dilin dominantlığı, zor gücünə, yəni biz istəmədən, bugünkü tamaşaçılar da biraz şikayət edirdilər bugünə qədər. Amma əgər hamımız özümüzə, dilimizə hörmət edəriksə, orada lap Ofeli xanımın dediyi kimi, təzə bir naşı, bir aktor gələndə də biz onu anlayışla qarşılamalıyıq ki, nə də olmasa, bu dilimizin gözəlliyi üçün uğrunda, onun uğrunda çalışır. Bu ildə olmasa, gələn il bir inkişaf olacaq. O birisi il inkişaf olacaq. Birdən-birə hər kəs peşəkar olmaz ki. Həmin o saatda, deməli, gedirik studiyaya və Emin, sən tutaq ki, Tom Cruise-u yazırsan, Ofeli xanım... Angelina Jolie-ni yazırsınız. Bu prosesdə hamı yan-yana oturur? Yəni, yoxsa tək kəs? Yox, artıq... Zaman etibarıyla artıq biz, yəni, hər aktor gəlir öz yerini yazır, gedir saat hesabı, yəni saatla. Bəlli bir aktorların saatlarına. Baxın, bu balaca bir sirri də açım. Çünki o vaxt bizdə olurdu. Deməli, əsasən kompakt yazılırdı. 4 aktor otururduq eyni studiyada. Mikrofonların qarşısında və qulaqlıqlarla bərabər dördümüz də yəni bir-birimizi təqib edə-edə yazırdıq filmi. Biraz bilirsiniz, amma onun xırdalığına varmaq üçün, yəni ki, bütün hissləri vermək üçün, bütün nüansları vermək üçün yanında kimsənin olması lazım deyil. Biz sadəcə informasiya ötürürdük. Əgər xatırlayırsınızsa, əcnəbi deməli, aktorlar da belə informasiya çatdırırdılar. Ya bir xanım, bir bəy aktor, aktrisa əyləşib bunu səsləndirirdi və yaxud da 4 səs arasında bölüşdürülürdü. Belə deyək də, biraz dırnaq arası yanaşılırdı. Amma bugün tələbata görə biz məcburuq ki, studiyada tək-tək öz obrazlarımızı səsləndirək ki, orada alt səsi aktorun lip-syncini tutub, bütün sözləri oturdaq ki və tamaşaçı ondan zövq ala bilsin. Bir filmdə olan obrazı səsləndirmək nə qədər vaxt lazım olur? Bir filmdə bir obrazı səsləndirmirik. Bir neçə olur ki, bir neçə. Cavan səs səsləndiririk, yaşlı səs səsləndiririk. Səsin tonlarına görə, hər aktrisanın, hər aktorun öz səs tembri olduğuna görə, yəni hansı səs tembriləri var onda, onlardan istifadə eləməyi bacarırsa, təbii ki, bir filmdə əgər
film bir çox aktör, məsələn kişi çoxdursa, qadın azdırsa, bir qadınla filmi yazmaq olur. Əgər aktrisa səsini dəyişə bilirsə. Əgər, bu da peşəkarlıq tələb edir. İndi yenə də Emin'in sözü olmasın, təvazükarlıqdan uzaq olsun. Məndə bir neçə səs tonları olduğuna görə. Az sonra bunları eşidəcəyik, bizimlə qalın. Uşaq səsi də çıxardıram, məsələn səsləndirirəm. Balaca oğlan, qız, yaşlı səsdə, indi hal-hazırda danışdığım səs normal yaşda, yəni mən yaşda olan aktrisanın səsidir. Necat, yəqin ki, Azərbaycan televiziyasında təqdim olunan filmlərin keyfiyyəti sizi də cəlb edib bir izləyici kimi. Siz necə dublyaj olunan filmləri izləyirsiniz? Əvvəla təşəkkürümü bildirirəm evinizə qonaq dəvət etdiyiniz üçün. Hər zaman qapınız açıq. Mən bayaqdan sənət dostlarımı dinləyirəm burada. Elə təsəvvür elədim ki, inanın ki, hansısa bir xarici filmi izləyirəm. Yəni səsləri o qədər doğmadı ki, yəni bu insanlar doğrudan da bizə o xarici filmləri dublyajını sevdirən insanlardır. Bir ara illər boyunca biz öyrəşmişdik rus dilində filmləri izləyək dublyaj şəklində. Təəssüf bunu deyirik. Bəli, amma ki, yəni o qədər bu insanlar, peşəkarlar bizə sevdirdilər ki, biz artıq bütün filmləri hətta artıq sevirik Azərbaycan dilində, yəni izləməyi, dinləməyi. Buna görə sənət dostlarıma təbii ki, təşəkkürümü bildirirəm. Çox sağ olun. Biz həqiqətən sevinirik. Özümüz də, məsələn, qıraqdan baxanda, mən özümü tamaşaçı kimi, bir filmə baxanda tamaşaçı kimi baxıram. Öz səsləndirdiyim filmi səsləndirdiyim aktrisa kimi baxmıram. Özüm də orada, məsələn, baxıram ki, nəyi burada başqa cür yaza bilərdim? Nəyi burada bu cür eləyə bilərdim? Görəsən, aktrisa yaxşı yazıb, yoxsa? Yəni, öz... Bu sizin böyüklüyünüzdən xəbər verir. Özünüzü analiz edirsiniz. Özüm, qıraqdan analiz. Mən elə gəlir ki, mənim öz sənət dostlarım da, yəni həmkarlarım da, onlar da belə yanaşırlar. Yaradıcılıq belə bir şeydir ki, yazdığın, deməli, həmin o filmdən sonra bir saat keçir üstündən düşünürsən ki, mən bunu belə də yaza bilərdim. Bu, bütün sahələrdə belədir. Yəni, bunu daha mükəmməl eləyə bilərdim. Hətta geyimimizdə deyirik, bunu bununla geyinməsən, belə kombin etsəydim. Bəli, yəni ki, bu belədir. Yəni, o nədir? O ümiddir, o sabaha doğru atılan növbəti inkişaf addımıdır. Növbəti baxışdır. Başa düşürsünüz. Yəni, söhbət ondan gedir ki, yəni biz yazdığımızı əgər kənardan oturub özümüzdən razı şəkildə baxacaqsa və deyəcəyik, bizdən yoxdur, o elə o dərəcədə də qalacaq. Sabah o inkişaf getməyəcək. 4 il bundan qabaq, məsələn, biz tam olaraq hissləri vermirdik, sadəcə informasiya çatdırırdıq ki, filmdə söhbət nədən gedir. Amma biz bugün onu bizdən tələb olundu. Tələb və təklif məsələsi var. Tələb olunandan sonra niyə də mən var gücümlə çalışmayayım? Söhbət burada bizim dilimizdən gedir. Söhbət burada insanlarımızın, gənclərimizin bizdən aldığı o informasiyadan gedir. Filmlər bilirsiniz, ümumiyyətlə cəmiyyətin intellektini formalaşdırır, artırır. Çox böyük qüvvədir. Eyni zamanda dünya mədəniyyətiylə, dünyadan, yəni xarici insanların mədəniyyətiylə tanışlıqdır, onların həyat tərzi ilə tanışlıqdır. Amma çox məsuliyyətlidir. Baxın, həmin o insanın çatdırmaq istədiyi fikirləri olduğu kimi, onlar orada yəni müxtəlif hərəkətlər, yəni jestlər edərək o ifadələri səsləndirirlər. Sanki o an o həyatı yaşayırsınız. Bu arada mən yəni nəzərinizə çatdırım ki, Azərbaycan televiziyası deməli lisenziyalı 100 filmi artıq xaricdən Azərbaycana gətizdirib, hal-hazırda o yeni filmlər üzərində işləyirik. Azərbaycan televiziyasında bildiyim o yazdığım filmlərdən onun burdan anonsunu da eləyə bilərəm. Bu yaxınlarda Jonathan gedəcək. Deməli elmi, fantastik janrda olan bir filmdir. Tövsiyə edirəm, tamaşaçılar baxsın. Çox gözəl filmdir. Ondan sonra Yaxşı Həkim, fransız komediyası olacaq. Daha sonra, bəli, Zamanın İlgəyi artıq ötdü, yəni efirdə olub. Yəni, Azərbaycan televiziyasının filmlərini də çox özəl olaraq, xüsusi bir yanaşma ilə çalışırıq. Çünki dövlət televiziyasıdır. Bugün də nəzərə alsaq ki, tamaşaçı auditoriyası daha da çoxalıb, verilişlərin keyfiyyətində, istər işçi personalında və biz də üzərimizə düşən vəzifənin ötəsindən layiqincə gəlməyə çalışırıq. Əslində, 1966-cı ildən Azərbaycan televiziyasında filmlər dublyaj olunur və Azərbaycan televiziyasında dublyaj redaksiyası fəaliyyət göstərir bu öz yerində. Amma 2001-ci ildə Ulu Öndər Heydər Əliyevin 18 iyun tarixində verdiyi sərəncamla Azərbaycan dilinin
təkmilləşdirilməsi tədbirləri haqqında sağlıqının sərəncamdan qorunması, sonra bəli, bu daha da inkişaf, inkişafı biz görürük və məhz ana dili xalqın daha da maarifləndirir desək, yanılmarıq və elə ona görə də Azərbaycan televiziyası bu ənənəni bu gün də qoruyub saxlamaqdadır və sizin dediyiniz kimi yeni-yeni filmlər dublyaj olunaraq tamaşaçılara təqdim olunur. Bəli, hansı dildə deməli danışırsansa, hansı dili öyrənib danışırsansa, o dildə də düşünürsən. O qədər maraqlı məqamlar var ki, əslində bu mövzuda toxunmaq istədiyimiz, amma etiraz etmirsinizsə, mən çay dəmləmişəm, sizə çay gətirim. Belə daha səmimi şəraitdə söhbət edəcəyik və o arada da Nicat bəy etiraz etmirsə bir ifa dinləyin sizdən. Xoşdur, başdır. Bu tələbəli illərini apardın bizi. Ən maraqlı illərim olub tələbəli illərim. Ən sevdiyim illər tələbəli illərim. Adam nə bilərdi ki, o vaxtlar oxuyub kim olacaqsan tələbəli illərində. Bəli, zaman isə ya bu sənəti davam elətdirəcəksən ya elətdirməyəcəksən. Yaxşı ki, belə mahnılar yazıblar, ara hər şey gətiriblər. Bizim dəyərli sənətkarlarımız bu mahnıları ifa ediblər, bizə sevdiriblər. Biz bu mahnılarla böyümüşük də, valla. Və gənclərin də bugün bu mahnılara dəyər verməsi, onu oxuyan insanlardan örnək götürməsi çox önəmlidir və həmişə bu ənənəni yaşadırsınız. Təşəkkür edirik. Çox sağ olun. Proqramımız davam edir və istəyirəm elə sizin özünüzə də bax bu sualı verim. Özünüz dublyaj olan filmləri izləyirsiniz? Çox nadir hallarda mən izləyirəm. Ümumiyyətlə, vaxt yoxdur ona. Yəni, axşam, daha çox axşam efirlərində olur da filmlər. Ya yorğun gəlirsən, yatırsan, ya yəni, başqa işlər. Yəni, bizim dublyajdan başqa da başqa işlərimiz var. Teatr var, məşqlər var falan. Yəni gedəcəyin yerlər var bəzən. Ya çatıram, hə, zaman qıtlığıdır. Ya baxıram, ya baxmıram. Bu günləri bir film yazdım. Dəhşət filmləri də. Çox pis təsir edir mənə. Həqiqətən mən belə qan filmlərinə necə baxa bilmirəm. O auradan necə çıxırsınız? Necə qurtulursunuz? Elə orada da qoyuram mən. O aura elə o otaqda da qalır, studiyada qalır, çıxıram. Hərdən axşam vaxtı məsələn yazanda film deməli axşama qədər davam eləyəndə qorxursuz. Hə, gəlirəm maşın sürəndə qorxuram, güzgüdən baxıram ki, birdən maşında nəsə olar. Doğrudan özümə. Yəni söz nəsil mənasında filmi yaşayırsınız. Film çox mənə pis təsir edir. Yəni mən o filmləri o qədər də sevmirəm, amma nə yazıq ki, işimizdə yazmalıyıq. Siz necə dublyaj olunan, yəni digərində həmkarlarınızın yəni filmlərini izləyirsiniz? Vaxt olanda izləyirəm. Amma özümə sırf sənət nöqteyi nəzərdən yanaşıram, yəni kritik yanaşıram. Filmə yəni bir tamaşaçı kimi baxa bilmirəm. Bəs digər televiziya kanallarında nümayiş olunan dublyaj filmləri sizi qanə eləyir? Digərində də elə bizik də. Bəzən olur, siz olmursunuz da, siz olmursunuz. Olur, elə film olur. Hamısında mənim olmam, yəni ki, vacib, mütləq bir şey deyil. Yəni onların səviyyəsi sizi qanə eləyir. Onların səviyyəsini əlbəttə bugün o, belə deyək, standartlar var, o standartda. Bəli, dublyaj aktyorları ki var, o qədər də çox deyirlər ki, barmaqla sayılacaq qədər. 20-30 nəfər dublyaj aktyorları var. Hamı da eyni kanallarda, getdiyimiz bütün dublyaj. Bəli, əsasən bu keyfiyyətli dublyaj ki var, o təqdim olunur, tamaşaçı sevir. Baxın, elə həmin o heyətdir. O heyət çalışır. Mən də elə o keyfiyyətsiz məhsula sizin reaksiyanızı görməyəsim. Gördüm ki... Keyfiyyətsiz məhsul da var, görürük, var. Həqiqətən də var. Mən çox azdır, amma nə vaxtsa onlar sıxışdırırsa bizi, indi biz onları sıxışdırmışıq. Yəni, yavaş-yavaş onlar da yox olacaqlar. Yox olacaqlar ya da ki, inkişaf eləməlidirlər. Daha yaxşı olar ki, inkişaf eləsinlər, yox olmaqdansa. Mən hər zaman deyirəm, yəni bilirsiniz, bir sahənin mütləq inkişafı üçün daha böyük şərait yaranmalıdır. Daha böyük. Bugünkü şərait yaxşı, amma yerimizdə saymamalıyıq. Mən bir neçə yerdə qeyd eləmişəm, bir daha qeyd eləyim, təkrar olsun. Sənədli film kanalı, TV, səhərdən axşama qədər 24 saat dünya sənədli filmlərini nümayiş etdirməlidir öz ana dilimizdə. Cizgi film ayrıca. Səhərdən axşam. Biz bunu dünya ölkələrinin təcrübəsində görürük. Yəni, Azərbaycan heç bir sahədə onlardan geri qalmış. Əksinə, çox inkişaf eləyib, əksinə, çox keyfiyyətli məhsullar da təqdim edir və ondan da yüksək təqdim edə bilər. Və belə rəqabət yaranacaq, o dediyimiz aktyor seçimi çoxalacaq. İstər maddi, istər mənəvi, hər kəs qani olacaq. Baxın, gəlin bir məqama da toxunaq. Hər aktyor da dublyaj aktyoru ola bilməz. Ola bilsin ki, o peşəkar, film aktyorudur, kinolarda çəkilir, teatrda peşəkardır.
uzun illerde ömrünü bu sənətə həsr eləyib, amma o bugün gəlib sizinlə yanaşı əyləşib dublyaj aktyorluğu edə bilməz. Bunun sirri nədən ibarətdir? Çox. Mənim üçün mən birin qeydim, səs çox önəmlidir. Şəxsən mənim üçün səs çox önəmlidir. Bir izləyici, bir tamaşaçı qismində öz fikrimi bildirirəm. Hətta gözləri yumulu və yaxud da ki, üzünüz televizora baxmadan o səs sizi cəlb etməlidir. Aktorun səsi, səsləndirən. Yəni, dublyajda bu çox mütləqdir. Digər nüanslarda siz sadalayın, zəhmət olmasın. Deməli, bir məqama toxunum. Dediniz ki, hər aktor da dublyaj aktoru ola bilməz. Çoxdandır, bir neçə illər bundan qabaq. Mən danışam harcısı bir 10 ilin söhbətini, 15 ilin söhbətini. Bir televiziya kanalındaydım, dublyaj edirdim. Və çox bizim mötəbər bir aktorumuzdur. Adını çəkmək istəmirəm, xalq artistidir. Deməli, biz bir otaqda sənədli film yazdıq. Yazmalıyıq. Çox azdır. 2-3 səhifə olar ya olmaz belə. Və təbii ki, qadın yerlərini mən yazıram, kişi yerlərini o. İnan, 3 gün gəldim, getdim mən ora onu yazmaq üçün. Onda da belə yox idi da, kompüter sistemi deyil idi, lineyin edirlər də. Yazılmırsa, səhv yazılırsa bir də yazmaq, səhv yazılsa bir də yazmaq. Deməli, çıxdı, koridora çağırdı məni, deyir ki, qızım, deyirəm, mən çox xahiş edirəm. O bir uşaqların yanında demə ki, filan kəs müəllim deyir, dublyaj eləyə bilmədi. Bu mənim işim deyil. Yəni, var illərin aktorlarıdır, illərin aktorları. Yəni, var da bu adam yaza bilmir də. Sənətli var, amma dublyaj. Biz onlara da pis baxmırıq. Yəni, bu adam özünü həsr eləməyib də dublyaj sənətinə. Emindir, mənəm və digər bizim indi eşitdiyiniz səslər var. Onlar özlərini sırf dublyaj sənətinə həsr eləyiblər. Yəni, mən 98-ci ildən bugünə qədər dublyaj sahəsindəyəm. Təsəvvür edin. O dövrlərdə teatrda da işləmişəm, getmişəm teatra, yenidən qayıtmışam, amma yenidən davam edirəm. O neçə il sonra? 15 ildən sonra yenidən teatra qayıtdım. 15 ildən sonra. Yaxşı ki, qayıtmışsınız. Yaxşı ki, qayıtdım, doğrudan. Amma yenə də mənim üçün dublyaj daha doğmadı. Yəni, o dublyaj olmayanda mən elə bil özümü nəsə... Boşluğa düşürsün. Düzdür, dublyaj eləyəndə biz artıq o film çəkilib, artıq o aktor, o aktrisa oynayıb onun kimi eləmirik. Bir az onun imitasiyasını yaradırıq. Bir az daha artıqını eləsək, o artıq bayaqlaşacaq. Var belə bir, mən seyr eləmişəm çoxdan bir neçə illər bundan qabaq, bayaqlıq var idi. Bizim yox, profesionallardan, peşəkarlardan getmir söhbət. O dedizə var ki, eşidirsiniz, xoşunuza gəlmir falan belə. Cizgi filmlərin özlərinin öz səsləri olmalıdır, gözəl səsləri olmalıdır. Nə olsun ki, orada cizgi filmidir. Hətta cizgi filmini də gözəl təqdim eləmək lazımdır. Axı, uşaq baxır, uşaq sevir ona. Onları inandırmaq daha çətindir. Əlbəttə. Kiçik tamaşaçılara çalışmaq daha çətin və məsuliyyətlidir. İnanın ki, mən sizi inandırıram ki, cizgi filmi yazmaq daha çətindir, nəinki film səsləndirmək. Yox, çox böyük işlər görülüb. Yəni, bugün televiziyada, bilirsiniz, bu sahəyə gələndə heç düşünmürdüm ki, belə kütləvi hal alacaq səsləndirmə. Bu qərarlardan, sərəncamlardan sonra bu doğdu artıq kütləvi şəkildə Hollywood filmlərinin tələbat oldu və bizim də çinimizə məsuliyyət düşdü. Heç gözləməzdim bu qədər, yəni məsuliyyətin altına girəcəm. Sadəcə düşünürdüm ki, yəni bir-iki film, yəni ki, səsləndirib, kənara çəkiləcəm. Amma tələbat yarandı, nə yaxşı ki yarandı. Bu il dublyajın 85 illiyi idi. Bir çox məsələlər kökündən həll olunur. Çox önəmli məsələdir. Mənə bir şey maraqlıdır. Vacibdir ki, filmi səsləndirən insan mütləq aktor olsun. Yox, təbii ki, bizim aramızda səsləndirənlərin arasında aktor olmayan da var. Gülnarə Zülalova bizim səsləndirir dublyaj. Aktrisası kimi gedir, o aktrisa deyil. Sadəcə onun o varda... Yəni, ixtisası qabiliyyət olsun. Amma onların sayı yəni ki, çox azdır. Yox, yəni ixtisası aktordur, amma əslində təbiət etibarından aktordur. Yəni, aktrisa kimi deyil. Qabiliyyəti var. Bəli, çünki baxır, onu imitasiya edir. İndi Ofelia xanım bayaq dedi ki, biz çalışırıq ki, düzdür, orijinaldakı kimi oynamırıq. Yenə təvəzzükarlıqdan irəli gəlir o. Bəzən elə filmlər olur ki, orada aktrisa və yaxud da aktor o qədər də emosiya verməyib, emosiya lazım olan səhnədə. O qədər də, məsələn, orada lazımdır səmimi, sakit danışmaq, onu verməyib. Biz, məsələn, rejissorlarla məsləhətləşirik. Düşünürük ki, məsələn, onun görüntüsü ilə bu sözləri bu halda deyə bilməz. Biz artıq müdaxilə eləyirik.
Bax, o mənə maraqlıdır. Amma dublyaj nə üçündür? Dublyaj onun üçündür ki, məsələn, birisi elə aktrisalar var ki, çəkilir heç öz səsi ilə deyil. Yəni onu elə Amerikanın özündə də səsləndirirlər. Almaniyanın özündə də səsləndirirlər. Biz də burada yəni ki, çalışırıq onu peşəkar şəkildə səsləndirmək. Hətta türk aktrisası Nebahat. Onun yəni o səs ona necə o səs yaraşır? Yaraşır o səs ona. Bilirsiniz, Türkiyədə artıq film dublyaj sektoru o qədər inkişaf edib ki, Azərbaycan dublyajı daha səmimidir. Əlbəttə. Biz belə deyim, bizim aktyorlarımız, bizim ümumiyyətlə yaradıcı heyət o damarı tuta bilib. O damarı tuta bilib. Dublyajda, amma ümumi kino sektorunda, serial sektorunda, çəkilişlərdə, aktyorların bəli, meydanlarda olması onu da Azərbaycana da arzulayıram ki, çox setlər, böyük setlər olsun, seriallar. İnkişafa doğru gedirik, hamısı olacaq. Biz buna ümid edirik, mədəniyyətimizin və incə sənətimizin inkişafı üçün hər zaman dövlət səviyyəsində yəni tədbirlər görülür və bu istiqamətdə inanıram ki, yaradıcı insanların o potensialını özə çıxması üçün də sizin qeyd etdiklərinizin hamısı qısa zamanda baş tutacaq. Amma mənə bir məqam da maraqlıdır. Baxın, redaktorun sizə təqdim etdiyi bir ssenari var, yəni sözlər var ki, onları səsləndirəcəksiniz. Ondan kənara çıxmağa icazə var, yoxsa yoxdur? Yəni improvizələr eləyirsiniz, təbii, yoxsa necə? Təbii, olmalıdır. O olmasa redaktor tərcümədən gəlir, tərcüməçi eləyir, verir redaktora. Redaktor baxır, öz qeydlərini eləyir. Amma biz filmdə yazarkən dilimizə yatmayan sözlər olduğu üçün biz ixtiyarımız var dəyişməyə. Bayaq qeyd elədiniz ki, ola bilər ki, bu səsləndirən ixtisas aktyor olmasın. Baxın, indi film tərcüməçisi də başqadır. Bəli. Yəni hər tərcüməçi mən oturmuşam orada hansısa sənədi tərcümə edirəm. Verin mən tərcümə. Yox. Bu da başqa sahədir. Bilirsiniz, bunlar incə bir xətlə, cizgi ilə ayrılan bir şeydir. Onların hansısa yerində olmasa nəticə istədiyimiz kimi olmur. Tamaşaçını qəbul edəcək. O tərcümə biz özümüzə uyğun eləyirik onu, öz dilimizə uyğun yatızdırırıq. Yəni dilimizə uyğun başlayırıq səsləndirməyə. Hə, daha səmimi, özümüzə uyğun. Amma həyatda necə danışırıq? Ofeliya, məsələ ondadır ki, o tərcümədə bir var 90% biz oturaq. Hə, yox, kökündən artıq ya, o ki peşəkar komanda yaranıb deyə biz orada 10% öz yaradıcılıq eləyirik. Yəni bəlkə belə deyək daha yaxşı alınsın. Tutaq ki hansısa söz biraz qısadırsa ora bir əlavə, yəni məntiqli əlavə eləyək. Rejissorla daha doğrusu məsləhətləşirik. Yəni ki məntiqlisə qalır. Elə bir şeylər olur. Dublyaj aktyorunun söz bazası çox olmalıdır. Eyni zamanda təsəvvür eləyin, o qədər çətindir ki, baxın indi sizə Hasan gələ bilər, baxırsınız filmlərə, baxırsınız. Yox, əsla, əsla. Yani. Deməli, qulağında nauşnik, qulaqçıqlar, əlində tekst, efirə baxırsan, söz düzgün gəlmir, eyni zamanda dəyişməlisən, o anda da rejissor da sənə nəsə deyirsə, o anda rejissoru da eşitməlisən. Dörd işi bir yerdə yerinə yetirmək. Bir balaca canlı efir mənə xatırlatdı. Yəni onu eyni anda yerinə yetirmək, yəni adam istəmir. Bayağı peşəkarlar bunu daha tez bilirlər, bacarırlar. O anda tez dəyişməyi, sözü tez dəyişməyi. Yəni bizim qarşımıza çox çıxıb Eminin, mənim, yəni digər aktyorların, peşəkar aktyorların təzələr təbii ki, onu dayanır, ay çaşdım. Ay bir də verginən, o anında o nəfəsi tuta bilirik biz. Harada aktyorun pauzası var, ona qədər hiss eləyirik biz. Sözə baxanda onu artıq heç sözün açılı desəm biz özümüz də anlamırıq ki, o necə gəlir. O necə gəlir? O bədahətən, yəni, hamısı bədahətən gəlir. İstedad deyək buna, yəni təcrübə mi deyək? Təcrübə, istedad. Çünki baxırsan aktyor sakit danışır və saniyə məsələsi var ki, o çıxır özündən. Və sən də birbaşa elə bil ki, səni özünən birlikdə aparır, qaldırır yuxarı. Çox çətin. Və onu elirsən, qalırsan ki, mən bu his necə gəldi? Mən onu qabaqladım, yəni ki, informasiyanı ötürdüm. Və biz anında onu, yəni hər dəfə də olmasa çox vaxt, yəni biz bunu bacarırıq. O ki, qaldı teatrda işləyən o aktyorlara bayaq toxundunuz ki, bu məcbur deyil ki, o dublyaj eləsin. Bu, belə bir bunun öhdəliyi yoxdur ki, sən dublyaj eləsin. Sadəcə mən sual dedim ki, həmin o incə xətlər ki, vara söylədim bayaq ki, yəni kino tərcüməçisi, sənət tərcüməçisi, kitab tərcüməçisi, eyni zamanda da aktyorlar, dublyaj aktyorları, teatr aktyorları, kino aktyorları. Amma indi kiməsə bunun hamısı qismət olur. Çox azdır o, barmağına sayılacaq qədər. Kimdəsə, məsələn, ancaq dublyajda tutaq ki, peşəkardır. Və yaxud da kimsə səhnədə daha peşəkardır. Yəni, hamısı sonucda nədir? Sənətkardır. Bəli, təbii ki. Ən yadda qalan obraz, bax, səsləndirdiyiniz ən yadda qalan obraz hansı olur? Mən Angelina Jolie-ni çox sevirəm.
Həqiqətən də onun yaratdığı, çəkildiyi filmləri çox sevirəm. Salt onu yazmışam. O mənə təsir edib. Mən biraz belə həyatda da biraz dinamik insanam deyənə o filmdə də belə dinamiklik var idi. Bir də Brad Pitt-lə çəkildiyi filmdə elə ikisi ər arvad. Bir də Julia Robertson Very Woman gözəlçə. Bəli. Ləzzət eləyir, onu da mən yazmışam. Ölürəm də, mənim ürəyim xarabdır o film üçün. Bəs Richard Gere kimi orada yazmışdı? Richard Gere kimi yazmışdı? Onu deyə bilmərəm ki. Yəni, yadımda deyil, baxır hansı TV kanalda. Çünki eyni filmlər, belə bir kanallarda. Olur da, məsələn, onu digər televiziyada səsləndirib, orada Richard Gere başqası ola bilər. Əslində, kənardan tamaşaçıya çox asan gəlir də. Bir filmi izləyirsən, səsdir, qulağı açırsan. Amma bu peşəkarlarla oturub danışdıqca mən dərinliyinə varıram, görürəm ki, necə çətin bir işlə. Əslində, bir saat yarımlıq bəzən film olur. İnsan düşünür ki, elə yəqin ki, orada hesablasan, bir obrazı səsləndirmək nə qədər vaxtsa getdi, studiyaya girdi, qulaqçığı taxtı və səsləndirdi. O baxır filmin saatına, xronometraja, sənə hansı rol verilib, bayaq qeyd etdim, yaxşı həkim. Orada məsələn baş rolu vermişlər mənə fransız aktyorudur. Siz bilirsiniz, filmlər də seçilir. Fransızları dublaj eləmək kimi çətin. Çətin, çox. İkinci film yoxdur. Çox çətindir, həqiqətən. Siz təsəvvür edin ki, lakonik dildir. Bəli. Lakonik danışırlar, sevgi dilidir, gözəl dildir bizim dilimizdən sonra. Amma indi təsəvvür edin ki, orada hansı sürət lazımdır. O sürətə girmək. Təbii ki, yanımda bir kofe olacaq. Biraz o kaprizləri göstərirəm. Özümünü bir Hollywood aktoru kimi hiss etməyə çalışıram ki, mən o rolun öhdəsindən gəlim. Sağ olsunlar bu kaprizlərə də rejissorlar, redaktorlar, adlarını çəkək də. Aytən var, İbrahim var, Nəcibə Hüseynova, Ülviyə xanım var, Rəmziyə xanım var, Mehriban. Yəni ki, çoxdur, sağ olsunlar, onlar da bizim kaprizlərimizə bizim hər aktorumuzun özünün öz aurası var. Emin belədir, biz Emini belə ləzzətlə gözləyirik dublaja gələndə. O öz halı ilə, o gələcək, yavaş, o belə, mən bugün rol yazdım, o kofesi, həqiqətən də kofesi olunmalıdır. Aramla, səs, hə, o belə, indi sağlıqlı qulaqçıqları taxtı, belə başlaya bilərik. O motivasiya da var axı, yəni rejissordan gələn motivasiya. Bu obrazı açır bir iki dəqiqəlik, kimsə onu daha dərinə varır, kimsə elə iki kəlmə ilə mən anlayıram, anlamayanda bir az da deyirəm, bir az da deyə aç mənə. Bu fransız filmindən danışırdım, o qədər sürət var ki, yəni tutaq ki, tərcümə olunub, redaktor da əlimdən gələn eləyib ki, bu ölçü etibarı ilə sözlər yerləşsin. Amma o qədər sürət var ki, bizim bir cümləmiz gedir, məsələn, hansı sözümüz, təəssüf edirəm sözünü, onlar məsəl üçün, bir dedi deyə, indi gəl bu bir sözünə o təəssüfi yerləşir. Edirəmi artıq ixtisara salırıq, təəssüf. Yəni bunu deyirik, sonra da texniki tərəfləri var onun. Baxın, görə necə xırda məqamlar, incə məqamlar var. Yadda qalan rola toxunduz bayaq. Bütün rollar, yəni ki, o doğmadır, əzizdir. Rejissor əgər məsləhət görübsə, mənə uyğun bilibsə, deməli orada nəsə var. İstəyir komik olsun, istəyir ciddi olsun. Təbii ki, təbiətimə yaxın olan o Zadəgan Kübar Sümrənin o əsas, belə deyək, Kübar insanlarıdır ki, klassik filmlərdir, çox mənə yaxındır. Amma hərdən aktor olduğumuza görə komik rollarda, obrazlarda yaratmaq istəyirik. Çox sağ olsunlar, o imkanı da yaradılar. Son yadda qalan filmlərdən, baxın, Johnny Depp-dir, yəni sevdiyim aktordur ki, onu da səsləndirəm. Brad Pitt-dir, DiCaprio-dir, yəni bunları səsləndirirəm, amma son səsləndirdiyim filmlərdən ən yadda qalan və ürəklə çalışdığım film idi. O da nədən irəli gəlir? Orada film, yəni ki, çox məşhur bilirsiniz, reytingləri darmadağın eləyən Joker filmi, orada aktor üzərində qurulmuşdu film. Aktorun üzərində qurulub. Yəni, Joaquin Phoenix-in üzərində çox istedadlı aktordur. Bilirsiniz, Julius Caesar-ı oynayan bir aktor birdən-birə Joker-də tragikomediya oynayır. Təsəvvür edirsiniz, mənə hələ birinci onun o halı çatmırdı ki, yəni ki, bu Joaquin Phoenix bunun öhdəsindən necə gələcək? Eyni zamanda da dublaj edək də təbii ki, baxırdım, mükəmməl. Yəni, çalışdım bir mono səslə çıxım vəziyyətdən. Rejissor söylədi ki, Ülviyə xanım, söylədi ki, Emin, əslində o orada anası ilə bir körpə kimi danışır, bir alt səsə fikir verir. Doğrudan da gördüm ki, o nəhəng aktor
uşaq kimi anasının, bilirsiniz, xəstə bir ruh halı vardı onun. Və mənim orada yəni potensialımı göstərməliyəm artıq. Bəli. Çünki o vəziyyətdən vəziyyətə düşür axı. Bəli. Və onlar da yəni ki orada yaradıcı kollektiv də söylədi ki, yəni düşünür ki bu nöqtəsindən sən gələcəksən. Çünki səndə o çılğınlıq, emosiya, sakitlik, bu hər şey var. Joker-də nə varsa, yəni tamaşaçı baxacaq, tamaşaçını sevdirmək lazımdır. O filmi tamaşaçıya sevdirmək lazımdır ki, gözəl alınıb. Çox gözəl səslənir. Və mən də, mən də başladım, nə başladım? Joker filmi, yəni ki, nümayiş olunub telekanallarda və çox böyük sevgi ilə də qarşılandı. Yəni, mesajlar da gəlirdi ki, mükəmməl yazılıb bizim doğma kanallardan birində. Sırf aktor oyunu üzərində qurulduğuna görə yadda qalan son filmlərdən o Joker-dir ki, onu, bəli. Sizə müsbət təsir göstərib. Nə gözəl. Suallarım var hələ. Fikirləşmək ki, yekunlaşdı, amma etiraz etmirsinizsə, biz çayımızı yudumlayaq. Nicat bəyin ifasını dinləyək. Çox xoşdur. Nicata qulaq asmaq çox xoşdur. Olmasa, çox da texnikan güclüdür, çox da danışığın səlisdir, səs tembrin var. Olub, o qədər o, uşaqlar olub ki, gəliblər, Emin özü şahiddir. Çıxıb gediblər. Bir dəfə, iki dəfə, hə. Oyun amma baxırsan ki, gözəl səsdir. Niyə də istifadə sevgi olmasa? Sevgi olmalıdır və ürəyin olmasa, istəməsən, əlbəttə ki, insan sevdiyi işlə qidalanır. Mən belə düşünürəm. Bu bizim qidamızdır, mənəvi qidamızdır. Biz bununla, bizi bununla tanıyırlar, sevirlər. Yəni, biz nələrsə əldə eləmişik, bu sahə üçün nələrsə eləmişik. Axı, əvvəllər fikirləşməmişik ki, bu yerə gəlib çatacaq. Sadəcə olaraq, iş kimi baxmışıq, amma sonralar getdikcə artıq bu səviyyəyə çatdırmışıq. Bu bizim özümüzün də uğurumuzdur, bu bizim üçün sevindirici haldır. Emin etiraz eləməz o sözə ki, biz artıq küçədə çıxanda səsimizin tonundan tanıyırlar bizi ki, biz dublajda işləyən aktorlarıq, filmləri səsləndirənləri, hansısa bir mağazaya gidəndə, alış-veriş edəndə, kimlənsə dayanıb küçədə söhbət edəndə artıq tanıyırlar. Dəfələn. O səsi görmək istəyənlər var. Elə Julia Roberts gəlir. Canım mənim. Bir məqam da mənə maraqlıdır, Ofelia xanım. Bax, rejissor sizə o obrazı təklif eləyir, yəni səsləndirəcəyiniz obrazı. Olurmu ki, etiraz edirsiniz? Yox, qətiyyən. Olmur belə. Yox, yox. İstəyərdim etiraz. Elə, yəni ki. Yox, yəni olub, məsələn, olub belə bir film olub bir-iki dəfə. Təcrübəmdə çox olmayıb, amma bir-iki dəfə, yəni deyirəm, bir-iki dəfə olub ki, baxmışam ki, bu obrazı mən səsləndirməməli idim, başqa aktrisa səsləndirməli idi. Olub. Demişdim ki, hətta təklif də eləmişəm ki, dəyişək. Deyir, o gələ bilməyəcək, məsələn. Xəstələnibmi, ya nəsə işi çıxıbmı, məcburən, məsələn, mən yazmışam onu. Amma hiss edirəm ki, təsir etməyib. Yox. Yox, təbii. Yox, təbii ki, yox. Biz, bilirsiniz necədir, mən həmişə aktorları, Bruce Lee-nin belə bir sözü var idi da, hansı qaba düşdünsə o formanı alırsan. Yox. Aktorlar da hansı filmi verirlərsə, o obraza, bəli, plastilin kimi bizdən istifadə edə bilirlər. Ola bilər ki, hansısa tamaşaçı, hansısa rejissor məni ancaq komik obrazların səslənməsində görüb, amma mənim daha çox dramatik tərəfdən də yönümlərim var da, daha göstərə bilərəm öz potensialımı. Ona, o rejissor məni onda görüb və onu üzə çıxardıb, onu da görüblər. Tamaşaçılar. Yəni, aktor, dublaj aktoru düşməlidir, qabdan qaba düşməlidir. Aldığı, verildiyi formaya, hansı forma olur olsun, o formaya düşməlidir. Dublaj işində biz filmləri səsləndirəndə orada sentimentallığı çalışırıq kənara qoyaq. Rol olaraq o sentimentaldırsa onu verməyə çalışırıq. Amma ümumi belə daha dərinə getmirik. 2022-ci ildən yalnız gözəl anlar gözləyirik. Bir daha elə... dublaj sənətinin yübileyi ilə bağlı sizi təbrik eləyirik. Çox hər zaman sənətinizin, işinizin başınızda olun. Yaxşı ki, sizin kimi peşəkarlar var və biz o filmləri sizin səsləndirmənizdən eşidirik. Çox sağ olun ki, dəvətinizi qəbul edib gəldiniz və bizim üçün o qaranlıq olan o incə məqamları bax, burada açıb bizimlə və tamaşaçılarımıza paylaşdınız. Çox sağ olun. Çox təşəkkürlər. Təşəkkür edirik bir daha, minnətdarıq. Xatırladım ki, studiyamızın qonaqları, çox sevimli aktrisamız, dublaj aktrisası Ofelia xanım, Novruz qızı, eyni zamanda dublaj aktoru, teleaparacı Emin Nəsirli və gözəl nəğmələrini bugün bizimlə bərabər səsləndirən Azərbaycan televiziyasının solisti Nicat Cəfərzadə bizim qonağımız idi. Gözünüz Mədəniyyət kanalında olsun, bizi birləşdirən
dəyər deyirik Mədəniyyət kanalı deyərək sizinlə sağollaşırıq. Növbəti efirlərdə görüşmək ümidilə. Və sonda ifaya söz verəcəyik, amma ondan öncə istəyərdim ki, hər zaman təravətli, gözəl, canlı çiçəkləri ilə studiyamızı bəzəyən Gül kimi mağazasına və gözəl libas üçün Zara mağazalar şəbəkəsinə təşəkkürümü bildirim. Axşam çağı, sahil bağı, bürünəndə ışıqlara gördüm onu, ala gözlə baxdı keçdi, ürəyimi aldı keçdi. Sahil boyu gəzirəm o gözəlim, gözəli sahil boyu gəzirəm o gözəlim, gözəli haradasa yar tutmuram qərar. Səni nazlı ceyranı Mən gəzirəm hər yanı Mən gəzirəm hər yanı Tapdım səni nazlı ceyranı Qara qaşlı Gözəl çoxdu Amma ona bu sahildə bir tay yoxdu Qaşlar qara Göz badamı Dəli edər ər Gözəlim o gözəlim, gözəli sahil boyu gəzirəm o gözəlim, gözəli hardasa yar tutmuram qərar. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı, tapdım səni nazlı ceyranı. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı, tapdım səni nazlı ceyranı. Sen